With respect to Karabakh reconstruction. Qarabağda yeniden qurma işlərinə gəldikdə əlbəttə ki əsas maneə bu basdırılmış minalardır. Bu da vaxtdır. Çünki biz istərdik ki bunu mümkün qədər tez edək. Lakin bu maneə olaraq qalır. Bu maneədən başqa bizim hər hansı digər maneəmiz yoxdur. Biz maliyyə ehtiyatlarımızı bunun üçün səfərbər etmişik və Qarabağın yenidən qurulması bizim sərmayə proqramımızın əsas hissəsini təşkil edəcək. Mən hətta söyləyə bilərəm ki, biz Qarabağın yenidən qurulması üçün biz ölkəmizin qalan hissəsi ilə müqayisədə daha çox sərmayələri yatıracaq. Bu demək deyil ki, biz ölkənin qalan hissəsini diqqətdən kənarda qoruq. Yox, çox uzun illər ərzində biz milyonlarla investisiyaları layihələrə orada yatırmışıq. Lakin qeyd etməkdir ki, Qarabağ bizim üçün ən yüksək prioritetdir və çünki insanlar da öz yerlərinə qayıtmaq üçün həmin vaxtı gözləyir. The area and most important the people who are waiting to go back home.